Hər vaxtınız xeyir, mənim xalqım. Mən əsas çıxışma başlamamışdan əvvəl sizi bir nəfərlə tanış eləmək istəyirdim. Bu adama diqqətlə baxın və görün ki, indiki şəraitdə ölkə daxilində, milli zəmində çaxnaşma salmaq istəyir. Belə adamlardan özünüzü qoruyun. Belə adamlar çox savasız olurlar və həmişə də çalışırlar ki, milli zəmində qatma qarışıqlıq yaratsınlar Respublikada. Birisi, bu da çox təhlükəlidir. Həm də deyir ki, İsfəndiyar Vahabzadə erməninin dəyərmanına su tökür. Bu adam özü diqqətlə bunun çıxışına baxın, sonra mənə çıxışıma baxın. Mən sizə tanış etmək istəyirəm bu adamla. Yəni, bu adam özü təpədırnaq erməninin dəyərmanına su tökür. Özü də mənim boynumu atmaq istəyir. Mən deyə hər iki çıxışı verəsəyəm, həm öz çıxışımı, həm də bu adamın çıxışını. Əvvəl bu adamın çıxışına baxın, görün nə boyda təhlükəli sözlər deyir. Sözsüz ki, bu adam savasızlığından yox. Savasız olmana savasızdır. Bunun bir-iki eybini mən deyəsəyəm, amma sifarişlə çıxış edir. İndi xahiş edirəm bu adama, baxın, görün bu nə boyda təhlükəli söz deyir və öz sözünü mənim boynuma atmaq istəyir. Qulaq asın. Ən əsası və ən birinci məsələ ondan ibarətdir ki, İsfəndiyar Vahabzadə deyir ki, qeyri-millətlər vəzifələrdə təmsil olunmamalıdır. İndi mən sual verirəm İsfəndiyar Vahabzadəyə. Bəs İsfəndiyar Vahabzadə, həmin o qeyri-millətlər, həmin o Talış qardaşlarımız, Çaxur qardaşlarımız, Ləzgi qardaşlarımız, Kürd qardaşlarımız, onlar, həmin o qeyri-millətlər dediyiniz, onlar 2-ci Qarabağ müharibəsində dizinə qədər palçığın içində biri şəhid olurdu, biri yaralanırdı. Torpağı dişi ilə, dırnağı ilə, qaza-qaza, orada sürünə-sürünə gedib bu zəfəri, bu qələbəni bizə gətirəndə onda qeyri-millətlər yaxşıdır, getməlidir. Amma hansısa vəzifədə təmsil olunduğunda o qeyri-millətlər onda pis olur. Çox təhlükəli fikirdir. İndi mən buna cavab olaraq bu sözü bu adam deyib, deməli, təxminən bir həftə 10 gün bundan əvvəl. Mən dəqiq bilmirəm, çünki bu adamın çıxışları o qədər mənim üçün səviyyəsidir ki, mən baxmıram, təzə çıxıb meydana deyəsəm bu. İndi isə mən öz çıxışımı sizə təqdim edirəm. Mən bu çıxışı eləmişəm 2018-ci ilin sentyabrında. Əgər maraqlansınız, baxa bilərsiniz 13-cü kanalda. Elə bu kanalda çıxış eləmişəm. İndi isə mənim çıxışıma baxın siz. Görün, mən nə demişəm, bu necə başa düşür. Deməli, bu adamın başa düşmək səviyyəsi yoxdur. Xeyr, Talış da mənim qardaşımdır, Kürd də, Laxıcı da, Tat da, Ləzgi də, Avar da, mən bunlara qatmamışam, bunları mən deməmişəm. Sadəcə olaraq mən demişəm ki, erməni kökənlilər Xarici İşlər Nazirliyində və güc strukturlarında işləyə bilməzlər. Bunu demişəm. Siz hər iki çıxışa baxdınız. İndi isə mən demək istəyirəm sizə, deməli 2001-ci ildə elədiyim çıxışı. Bu da gedib qəzetdə. Bir rolikdir, yəni çarxda. Digərisi də gedir qəzetdə. İndi baxın, görün mən nə demişəm. Bunu 2001-ci ilin sentyabrında, 4 sentyabr, deməli 25-ci qəzetdə demişəm. Kürd də mənəm, Talış da mənəm, Laxıc da mənəm, Avar da mənəm, Ləzgi də mənəm. Dinimiz bir qan qardaşıyıq. Bunu mən demişəm. Əgər bu adamın səviyyəsi varsa və yaxud da əlifbanı tanıyırsa, getsin, deməli, kitabxanaya, Axundov kitabxanasında. Əgər əlaqəsi də yoxdursa, mən zəngib tapışıram müdürə. Əgər əlifbanı bilirsə, mənim bu çıxışımı tapsın, oxusun. Mən demişəm, yenə təkrarlayıram, Kürd də mənəm, Laxıc da mənəm, Talış da mənəm, Ləzgi də mənəm, Avar da mənəm, hamımız birik. İndi bu sözlərin mən ki, buna dedim, bu adamın əgər kişiliyi çatırsa, kişilik həyatıma verilmir, kişilik çatırsa, mənim dediyimi nə zaman demişəm o sözü mən, onu qoysun rolikə və desin ki, İsfəndiyar və Hafızada filan sözü deyib. Və yaxud da hansı qəzetdə mən demişəm. Siz fikir verdiniz, bunun bir dəqiqəli səviyyəsi çıxışını mən 2 dəqiqədə fahiş edirdim. Deməli, bunu jurnalist kimi bunu sıfıra endirdim ki, bu adam jurnalist deyil. Bu adam böhtan atır. Kimisə sifarişi ilə, kimisə görünür maliyyə tərəfdən maliyyələşir və necə deyərlər, onu da bacarmadı, aldığı pulu geri qaytarsın. Çox təəssüf ki, belə necə deyərlər, ara qızışdıran, belə necə deyərlər, təhlükəli sözlər deyən adamlar içimizdə var və ona buna böhtan atırlar. Mənim məqsədim nədir? Məqsədim budur ki, bu adamı başa salımsa ki, bu adamı harada görsəniz, bilin ki, bu adam vətən xainidir. Mən bu sözə görə bunu verə bilərəm məhkəmiyə. Üstünə qoyuram, 100 min altından çıxa bilməz. Deyərəm ki, sən mənə göstər, harada mən demişəm ki, digər millətləri vəzifəyə qoymaq olmaz. Bunu tapsın, göstərsin. Əgər kişiliyi varsa, kişiliyi çatmırsa, dilini qoysun bir yerinə. Amma o biri sözün, fikir dediyim sözün üstünə dururam ki, ermənilərlə
Ruslarla qohumu olan, qan qarışığı olanlar vəzifədə ola bilməzlər. Bunun üstündə mən dururam. Çünki mən həmişə elədiyim işi, deyəcəyim sözü yüz ölçü bir biçirəm. Onun kimi ağzıma gələni demirəm. Yüz ölçü bir biçirəm. İndi mən xahiş edirəm, tələb edirəm ki, o harada mən demişəm ki, bunlar bizdən deyirlər, bunları vəzifəyə qoymaq olmaz. Onu ya qəzet vasitəsində göstərsəm, qəzetdə demişəmsə və yaxud da rolikdə. Bilirsiniz, ondan sonra bu adam bezdarla jurnalist olmağa göz qabağındadır. Bu heç. Gördünüz, bir dəqiqə bunu sıfır endirdim. Və sonra bu adam girişmək istəmişdi diplomatiyaya. Bu adam deyir ki, güya ki, mən demişəm ki, deməli, bugünkü Almaniyanın Almaniya olmağında əsas figur Otto von Bismarck olub. Bunu mən demişəm. Bu deyir ki, əgər Otto von Bismarck belə səviyyəli, belə qüvvətli dövlət başçısıydısə, nəyə görə Birinci Dünya Müharibəsini Almaniya uduzdu? Səviyyəsizliyə fikir verin. Otto von Bismarck ölüb 1898-ci ildə. Birinci Dünya Müharibəsi başlayıb 14-cü ildə. Otto von Bismarck'ın ölümündən 16 il ötmüşdü. Məgər bunun günahı var idi. Siyasət və ölkənin gücü. Hər 10 ildən bir, hər 5 ildən bir dəyişir. Tapsın kitabı, oxusun, İstoriya Diplomatiya, 2-ci cild. Sonra danışsın. Sonra mən demişəm ki, deməli, ardıca gələn Xarici İşlər Nazirliyindən, Almaniya Xarici İşlər Naziri Ribbentrop öz otağında Rusiyanın, daha Sovet İttifaqının Almaniyadakı səfiri Dekanazovun üzərinə külqaba atıb. Bu isə deyir ki, güya mən demişəm Molotovun üzərinə atıb. Dekanazov sözündə heç M hərfi yoxdur. Təsəvvür edin, bu eşitmə qabiliyyəti bunun yoxdur. Mən demişəm Dekanazovun, bu deyib güya mən demişəm Molotovun üzərinə atıb. Heç ama tarixi araşdır, bil də nə danışırsan. Düzdür, yəni sən sifarişlə mənə dil uzadırsan. Mən də gördüm necə sən dilvi kəsdim. Başa saldım ki, diplomatiya sən girən kol deyil. Jurnalistika sən girən kol deyil. İndi bu, necə deyərlər, görür, mən baxdım bunun seyircilərinə, gördüm bunun seyircilərinin də sayı çox azdır. İndi mənim adımı öz adından calaşdırmaq istəyir ki, bəlkə bunun seyircilərinin, baxıcılarının sayı çox alsın, amma yox. Elə bunu xarici görkəmdə baxan kim bilir ki, bu kimdir, nə yuvan quşudur. Mən də bunun səviyyəsini endirdim, özümü, sözümü dedim. İndi bu, qalxsın mənim səviyyəmə, tapsın mənim dediklərimdən. Heç olma birini, bir sözün qabanı, mən iki fak qoydum. Bu da bir dənə fak qoysun. İndi keçirəm əsas çıxışıma. Məndə belə faklar çoxdur, mən sadəcə olaraq vaxt dirmək istəyirəm, sizin vaxtınızı almaq istəmirəm. Deməli, əsas çıxışıma başlamışdan əvvəl mən bizim böyük şairimiz Səməd Vurğunun oğlu, Vaqif Səmədoğlunun bir şeirlə başlamaq istəyirəm. Bu şeir olduqca ağır bir şeirdir. Təsəvvür edin ki, sanki bizim bütün ağrılarımızı, əzablarımızı bu dörd cümle ilə verir. Bu dörd misralıq şeirlə deyir. Çox ağır bir şeirdir. Diqqətən fikir verin. Deyir ki, sən mənim doğma anamsan azadlıq. Mənsə sənin yad qapısında böyüyən balan. Sən mənim sonuncu ümidimin qaldırdığı ağ bayraqsan. Mənsə onu yerləndirən külək. Gör, nə bu da ağır sözdür. Biz sonuncu ümidimizi ağ bayraq qaldırdıq və onu itirdik. Mən bu şeiri oxuyanda qəhərlənmişdim. Bütün bizim 28 ildə bütün başımıza gələn bəlaları Vaqif Səmədoğlu çox gözəl izah edib. Mən deyə bilmərəm bu şeir hansı ildə yazılıb. Mənə belə gəlir ki, bu şeir məhz 93-cü ildə yazılıb. Çünki biz sonuncu ümidimiz olan azadlığa ağ bayraq qaldırdıq. Mən bir daha aşağı çıxmaq istəyirəm. Mən bir kitab yazıram. Təxminən bir 2 ildir başlamışam bunu yazmağa. Və bu kitabda daha doğrusu başlamışdan əvvəl mən Turqut Ərin, burada işləyib diplomat, Altan Karamanoğlu'nun devrində Azərbaycanda işləyib diplomat, onun kitabını oxudum. Azadlıqdan tiranlığa. Çoxdan oxumuşdum və qərara gəldim ki, Turqut Ər hadisələrə sonradan gəlib, mən isə hadisələrin içində olmuşam, 88-ci ildən bu yerə nə görmüşəmsə, nə hiss etmişəmsə, hamısının faktlar qarşısında. Mən sizə göstərdim bəzən qəzetlərdə olan çıxışımı, digər yerdə olan yazılarımı. Bir məsələni deyim, həmin o düşüncəsi adıma çatdırmaq istəyirəm ki,
bacarıqlı diplomatın pulu olmur. Bacarıqlı diplomatın qüvvətli arxivi olur. Mənim çox samballı qüvvətli arxivim var. Bu arxivdə kimlər nə danışıbsa, nə deyiblərsə, hamısını mən bu kitaba əlavə eləyəcəm. Və kitabın da adını belə qoymuşam ki, Azadlığa vurulmuş zəncir. Kitabın adı belə gedir. Kitab özü iki hissəyə bölünür. Birinci hissə. Alanlar və satılanlar. İkinci hissə. Satılanlar və atılanlar. Yəni satılandan sonra atılanlar. Bu faktdan kənara çıxmıram. Yəqin ki mən bu kitabı Türkiyədə çap elətdirəcəyəm. Bu tezliklə mənə elə gəldi ki bunu bitirə bilməyəcəm mən. Çünki kitab uzandıqca uzanır. Çox faktlara müraciət edirəm. Faktlara əsasən ki sonra başqaları mənə irə tuta bilməsinlər. Hamısının yazıları və çıxışları ilə bərabər. Bir məsələni demək istəyirəm mən. Mən yenə köhnə məsələyə qayıtmaq istəmirəm. O, Jirinovski söz dedi və cavabını aldı. Mənə deyil, adamlar sözlərini dedilər və cavablarını aldılar. İndi mən bir məsələyə toxunmaq istəyirəm ki, və o sözdən sonra Jirinovski bizi 3 dəfə təhqir eləyib. 3 dəfə. Birinci təhqir olub 16-cı ildə. Mən yenə burada olmamışam. Mən çox vaxt xarici ölkələrdə olmuşam işinlə əlaqədar. İkinci dəfə bu sözü deyib 18-ci ildə. Bu səfər mən xarici ölkədə işləmirdim, sadəcə olaraq xaricdə idim. Üçüncü səfər bu sözü işlədib təxminən bir 20 gün bundan əvvəl. Və mən gözləyirəm ki, nəyə görə mənə dil uzadanların heç biri Jirinovskinin bizi təhqirinə belə cavab vermədilər. Nəyə görə? Bu çox maraqlı sualdır. Axı bizi çox pis təhqirlədi. Əvvəlkindən qat-qat artıq bizi pis təhqirlədi. Lap bizi aşağıladı. Və nəyə görə cavab vermədilər? Bilirsiniz nəyə görə? Bunlar durublar marıqda. Gözləyirlər ki, bir nəfər tapsınsın cəsarət sözü desin, sonra bunlar buna öz sözlərini desinlər, din uzatsınlar, Moskviya xoş getməkdən ötürü. Çünki Rusiya bunların sonuncu istinadgahıdır. Əgər hindi bunlar Jirinovskiyə qarşı çıxsalar ki, sən düz demirsən, bizi təhqirləmə, Moskvadan da bunların əlləri üzülə bilər. Azərbaycandan bu adamın əlləri üzülüb. Bunlar yeganə yer kimi baxırlar Rusiyaya. O da əgər qeyb çıxa bilsələr. Amma heç kim cavab vermir Jirinovski sözünə. Mən deyəcəm necə təhqirləyib bizim. Jirinovski söz axırıncı çıxışlarının birində, yəni 16-cı ildə bunu deyib, 18-ci ildə bunu deyib, 21-ci ildə bu sözü deyib. İndi mən demək istəyirəm sizə ki, nə deyib. Bəlkə də bunu başa düşənlər başa düşüblər. Amma başa düşmək və cavab vermək bunlara sərf eləmir. Mən dərhal aldım. Söhbət nədən gedir? Və Jirinovski nəyə görə belə deyir? O deyir ki, Azərbaycan adında millət yoxdur. Fikir verdiniz? Və Azərbaycan sözü nə deməkdir? Xəzər boyunca sözündəndir. Güya Xəzər boyunca. Əvvəla çatdırmaq istəyirəm ki, bu adam əgər türkoloqdursa, az çox türk dilindən xəbəri varsa, onda bilməlidir ki, ınca, incə, unca, üncə şəkilçidir. Məkan yerini bildirə bilməz Xəzər boyunca. Bu mənasız, savadsız bir sözdür. Mən bunu deyirəm bir dilşünas kimi. Ondan fərqli olaraq professor kimi deyirəm. Bu bir. İkincisi, Xəzər dənizinin sahilində 5 ölkə var. Qazaxıstanda, Türkmənistanda, İranda, Azərbaycanda, Türkmənistanda, Rusiyada, özür istəyirəm. Onda bunlar hamısının adı Xəzər boyunca gedir. Hamısı Xəzərin sahilində yerləşirlər də. Qazaxıstan, Rusiya, Türkmənistan, İran və Azərbaycan. Nəyə görə bir dənə biz Xəzər boyunca olmuşuq? Bu da iki. Üçüncüsü bir daha aşağı çıxmaq istəyirəm. Mən Azərbaycan sözünün mənasını istəyərdim deyim sizə. Bir dəfə demişəm bu barədə, görünür o qədər maraq kəsb eləməyib və tarixlə maraqlanmamısınız. Çünki bizim tariximiz də başqa adamlar yazıb, Azərbaycanı olmayanlar yazıb. İndi mən deyəcəm kimlər yazıb və nə deməkdir Azərbaycan? Azərbaycan deməkdir Oğuz Ərbəy sözündəndir. Sadəcə olaraq tarixin gedişatında o ağlaşıb, xıdışıb asimilasiya. Oğuz Ərbaycan sözündən, Oğuz Ərbəy sözündənik biz, Oğuz Ərbəylərik. Bunu mən çatdırmaqşıb nəzərinizə. Amma bizim tariximizi həmişə yazıb digərləri, ona görə də biz tariximizi necə də fərqli başlı bilmirik, düzəməlli bilmirik. Bizim tariximiz yazıb Takarjevski, Yahudi olub, bir də İqrar Əliyev. Bu da Azərbaycanlı olmayıb, İqrar Əliyev də Azərbaycanlı olmayıb. O da sifarişlə tarix yazıb. Daha sonra Jirinovski daha çox irəli gedir və deyir ki, Azərbaycan adına millət yoxdur, belə millət olmayıb. Sadəcə olaraq, indiki bu saat Azərbaycan Farsın bir qəbiləsidir. Persiski plemiya. Fikir veririz, Farsın qəbiləsi.
Bu çox ağır sözdür. Qəbilə nə deməkdir? Qəbilə mağarada yaşayan deyirlər. Bizi bu təhqir elədi. Nəyə görə buna cavab verin olmadı? Yenə deyirəm, gözləyirlər ki, bir adam cavab versin. Dərhal özlərini göstərmək üçün növbəyə dururlar ki, Moskvaya xoş gəlsin. Gördünüz biz nə dedik? Yenə haşa çıxmaq istəyirəm. Bir neçə gün bundan əvvəl bir siyasətçi, politoloq çıxış eləyir və çıxışında deyir ki, Moskva türk sözüdür. Mən bu adamla razıyam, düz deyir, Moskva türk sözüdür. Amma bir qədər üzr istəməm adamdan, bir qədər səhv elədi, dedi güya ki, Moskva məskənoba sözündəndir. Məskən ərəb kəlməsidir. Məskən, sakin, sükun, hamısı eyni sözdəndir. Yəni, məskunlaşmış, məskənləşmiş. O zaman, deməli, 6 aylardan gələndə bizdə ərəb kəlmələri yox idi. Hamısı öz sözdür. O da isə bizim sözdür. Mən razıyam həmin yoldaşla ki, Moskva türk sözüdür. Yəni, meşə köyü, meşə kəndi. O sözdəndir. İndi mən bir məsələni demək istəyirəm. Bu deyir ki, Azərbaycanlı Farsın qəbiləsidirsə, bu çox ağır sözdür. Bunu hər adam həzm eləyə bilməz. Milli qanı olmayanlar həzm eləyərlər. Çünki bunların damarlarında milli qan əvəzinə üfunət axır. Moskva həqiqətən bizim sözdür meşə köyü. İndi mən bir məsələni demək istəyirəm. Bizim 8-ci əsrin axırında, 9-cu əsrin əvvəllərində Həsənoğlu kimi şairimiz olanda bunlar harda idilər? Meşədə yaşayırdılar. Belə çıxır. Meşə köyü sözü. Mən qəbilədə yaşamamışam. Qəbilə pis sözdür. Qəbilədə yaşayır mağara adamları. Mən mağaradan çoxdan çıxmışdım. Amma siz çıxmışsınız, çıxmamışsınız, onu deyə bilməzdim. Mən müxtəlif kanallarda mən Rusiyanın nə olmasını, kimlərdən törənməsini mən demişəm. Maraqlansalar baxa bilərlər. Mən əlavə söz deyib vaxtınızı almaq istəmirəm. Sadəcə olaraq deyirəm bir qədər düşünmək lazımdır, oxumaq lazımdır, savad artırmaq lazımdır. Bəli, Moskva deməkdir meşə köyü. Və bayaq dediyim kimi 8-ci əsrdə, 8-ci əsrin axırları, 9-cu əsrdə Həsənoğlu məndə olanda siz 250-260 il bundan əvvəl Puşkindən başlamışsınız. Və belə bir millətə deyirsiniz qəbilə. Görün, dünya hansı yeridir ki? Kim kimə nə deyir? Məgər bir Jirinovskidir, bütün yerindən duran-duran, təhqir-təhqir dalacaq. Zaturin də, Jirinovski də, digərləri də. Hətta deyirlər ki, Azərbaycan Rusiyanın quberniyasıdır. Bəlkə həqiqətən quberniyasıdır. Quberniya dövlət başı salsın ki, biz kimik? Biz hardayıq? Biz Rusiyanın tərkibinə girmişik, yoxsa yox? Axı belə özünü arxan şəkildə deyə bilməz nə Zaturin, nə Jirinovski. Nəyə görə bunu deyirlər ki, Azərbaycan Rusiyanın bir quberniyasıdır. Hətta Belarusiya kimi respublika yox ha, quberniya kimi. Bu azmış kimi. Deyir ki, Cənubi Qafqazda iki uşaqdan artıq doğmaq olmaz. Bir uşaq da kifayətdir bunlara. Mən biləməm, nəyə görə bunun cavabını verin olmadı onda? Nəyə görə? Məni gözləyirdiniz. Və bugün həqiqətən Rusiya dumasında hamı üstümüzə ayaq alır. Biz amma nota göndərdik. Nota bilirsiniz nədir? Mən bunu dəfələrlə izah eləmişim müxtəlif kanallarda. Nota kağız parçasıdır. Bu notadan mən ildə 20 dənə yazıb göndərirdim ora-bura. Nota ayrı, necə deyirlər ki, kağız parçasıdır. Heç nə qüvvəsi yoxdur. Biz ultimatum göndərməliyik, protest göndərməliyik. Eləmirik onu. Bilirsiniz nəyə görə? Çünki Rusiyadan qorxuruq. Bir nəfər də politoloq o gün çıxış edir televizorda, daha doğrusu sosial şəbəkədə. Belə bir söz işlədir. Deyir ki, hətta Amerikanın belə qorxduğu Rusiyaya şıllaq atmayın. Fikir verirsiniz, Azərbaycanda yaşayır, Bakıda yaşayır, Həşədə yaxın yaşı var. Deyir ki, şıllaq atmayın. Mən çatdırmaq istəyirəm, həmin adamı nəzərə çatdırmaq istəyirəm ki, şıllağı üzr istəyirəm, eşəklər atır. At atmır, at şaha qalxır. Bu deyir ki, şıllaq atmıyor Rusiyaya. Rusiya güzəşt eləmək lazımdır. Mən Rusiya nəyə güzəşt eləməliyəm? Mən torpaqlarımı Rusiya güzəşt eləmişəm. Torpaqlarımı isə sizə kəsib verib Erməniyə. Bu mənim birinci güzəştim. Sərvətimi vermişəm Rusiyaya. Nəyim varsa, neftdən tutmuş pambığa qədər, pambıqdan tutmuş qızıla qədər Rusiyaya verirəmsə. Bu iki, sərvətini də verirəm, güzəşt eləyirəm. Üçüncüsü, hər il bacı xaraz verirəm Rusiyaya. Bu üç. Dördüncüsü, onun dilini yerləşdirirəm bura. Məktəblərin bağlı Rus məktəbləri açıramsa, mən daha nəyə güzəşt eləməliyəm? Necə deyirlər, Kərbəlayı demişkən, sabah deyici, namusunu da ver,
Ona doğru gedir. Mən nəyə güzəşt eləməliyəm? Biz hər yerindən duran-duran başlayır üstümüzə ayaq açmağa. Hətta Rusiyanın tərəfini tuturlar. Bakıda yaşaya-yaşaya. Belələri milli ünsürlərdirlər. Antimilli ünsürlərdirlər bunlar. Antimilli. Bilirsiniz, vəzir o həddə gəlib çatıb ki, əgər kimsə iqtidarın dediklərinə inanmırsa, deməli bu adam müxalifətçidir. Əgər iqtidarın dedikləri yalanları faş eləyirsə, onda ol antimilli ünsür. Mən demişəm dəfələrlə, yenə təkrar edirəm. İqtidarın dediyi heç bir şeyə mən inanmıram. Gözümdən görməyənə qədər. Mən Şuşaya gedə bilmirəmsə, nəyə görə deyirəm ki, Şuşa mənimki, Şuşanı almışam. Ötən çıxışımı demişəm, yenə təkrar edirəm. Biz 44 gün müharibədə irəliləyirdik. Biz irəliləyirdik. İrəli doğru gedirdi. Qələbə-qələbə dalıcan gəlirdi. Sonra nə oldu? Niyə biz gedə bilmədik Xan kəndinə? Nəyə görə gedə bilmədik? Ona görə ki, Rusiyanın sifarişi ilə müharibəyə başladığımız kimi Rusiyanın sifarişi ilə müharibəni qurtardıq. Dedi, sizinki bura qədərdir. Və Şuşanın da 35 kəndi varsa, 32-si məndə deyilsə, mən hansı qələbədən danışa bilərəm? Tez-tez mən baxıram şəhərlərə. Şəhərlərdə bir sözü deyirlər. Bu, bizsiz ruh düşkünü gətirir əhalidə. Deyirlər ki, əvvəllər bizdə birlik var idi, mütəşəkkillik var idi, biz bir idik, hamımız bir idik və bu azadlıq meydanı deyilən yer var. Yəni, dəyənək meydanı deyirlər. Çünki oraya yıxşanı dəyənəklə döyürlər. Azadlıq meydanı deyilən bir yer vardı ki, əvvəl Lenin meydanı deyirdilər. Lenin meydanı olan vaxtlarda 100 minlərlə, yarım milyon, bəlkə də 1 milyon adam yığışırdı meydana. Bəli. Meydanlar insan əsik deyildi. 1 milyon adam gəlirdi meydana. 1 milyondan da artıq gəlirdilər. Birisi bu hansı dövrlər məndəmi? 88-ci illər. 88-ci illərdə Respublikanın birinci katibi, yəni bugünkü dilə tərcümə eləsək, yəni prezidenti Kamran Bağırov idi. Kamran Bağırovun televizorda çıxışı heç yadından çıxmaz. O zaman təkrar edəm, sosial şəbəkələr yox idi. Kamran Bağırov çıxışında demişdi ki, mənim xalqım, ayıq olun. Ayaq altda qalarsınız, məhv olarsınız. Millət amma meydanlarda idi. O zaman nəyə görə Kamran Bağırov göstəriş verib camaatı döydürmürdü? Nəyə görə döydürmürdü? Biz istefa dedik, istefa, istefa. Biz elə bildik bizim istefamıza görə Kamran Bağırov çıxartdılar. Yox, Moskvanın bir oyunu idi. Yerinə gəldi Vəzirov, Abdurrahman Vəzirov. O Vəzirov idi ki, bu necə deyərlər, Ali Səvətin parlamentdə, Milli Məclisdə, rəhmətli Nəcəf Nəcəhovla ağızlaşdılar. Nəcəf Nəcəhov bunun yanında dayanmışdı. Əbdurrahman Vəzirov bunu qoğlaya bilmirdi yanından. Bir deyirdi, beş eşidirdi. Nəyə görə onda Vəzirovun axıranmasından bir adam yaxınlaşmırdı Nəcəf Nəcəhova? Çünki demokrat idi, azadlıq idi. Heç kimi kim döydürmürdü. Və Kamran Bağırov nəhayət 17-sində qaçıb getdi. Üzr istəyirəm, Vəzirov qaçıb getdi ölkədən. İndi 20 yanvar hadisəsi oldu. Necə oldu? Bu artıq araşdırılır. Və məlum olacaq ki, bunu kim törədib, kim eləyib 20 yanvar hadisələrini, kimin əri oldu bilavasitə. Vəzirov qaçdı, getdi. Yerinə gəldi Ayaz Mütəllibov. O da heç kim döydürmürdü. Ayaz Mütəllibov millətini sevən adam idi. Hər şey gözəl aparırdı. Amma nədənsə millət bunu da qəbul eləmədi. Hətta yadıma gəldi ki, İlüsən Hüseynov var idi. Belə söhbət eşitmişdim mən. İlüsən Hüseynov demişdi ki, KQB-nin sədri. İki gün mənə vaxt ver, mən bu cəmalı sakitləşdirim. Dedi ki, əgər xalq məni sevmirsə, mən qan üstündən adlayıb gələ bilmərəm hakimiyyətə. O da getdi Moskviya. Qaçıb getdi. Bilirsiniz, döydürmə məsələsi yox idi. Heç kim döydürmürdü. Sonra gəldi Əbülfəz Əliyev hakimiyyətə. Yəni xalq cəbhəsi hakimiyyətə gəldi. Xalq cəbhəsi cəmisi 11 ay hakimiyyətdə oldu. Və bu 11 ayda biz azadlığın nə olduğunu datdıq. Ey Füzuli, nəşirindir sözü azadəliyin. Biz bildik ki, azadlıq nə olan şeydir. Və 11 aydan sonra bunlar nəyə görə getdilər? Xalq cəbhəsi nəyə görə getdi? Bilirsiniz nəyə görə? Mən xalq cəbhəsinin üzvü olmamışam. İndi də deyirəm xalq cəbhəsinin üzvü. Sadəcə olaraq mənə belə gəlir. Çünki xalq cəbhəsi gələnlər, hakimiyyətə gələnlər vəzifədə olmamışdılar. Və hər bir məsələdə elə bir dəqiqə səhv eləyirlər. Məsuliyyətdən qaçdılar. Məsuliyyətdən qorxdular ki, bəlkə səhv eləyirik biz. Bəlkə düzgün aparmırıq. Bu məsuliyyətdən qaçdılar bunlar. Bəlkə belə olmur dövlətçilik. Bəlkə belə olmur idarə etmə. Və 11 ayda bula çox şey elədilər. Dediyim kimi, gedib çıxmışdılar Ağdərənin, Ağdərədən başlayıb ki, az qala çatırdılar Stepanakertə.
Mən Xankəndə deyə bilmərəm ki, Xankəndə almamışıq biz. Spanakertə qədər gəlib çıxmışdılar. Onda da heç kim əl qaldırmaq yox idi. Və biz könüllü olaraq öz azadlığımızı 93-cü təqdim elədik Qızıl Badnosda. Dedi, buyur. Və 93-cü ildən bizim azadlığımıza zəncir vuruldu. Və bugün də biz zəncirdik. İndi bir adam söz deyən kimi dərhal döyürlər. Nəyə görə? Döyməyə kim icazə veribsə? Kim ixtiyar verib? Mən axırıncı dəfə oktyabr ayında gördüm, 2 il bundan əvvəl, səhv etməmizə. Onda gördüm, polis sizə döyürdü, necə cəmadı qovurdu, dalıcan qaçırdı, dəyənəhnə. İndi sual vermək istəyirəm. Bu nətər oldu? Deputat döyürdü polisi ya. Bu polis tək deyildi, yanında 2 nəfərdə polis var idi. Bu polisin dəyənəyə hardı idi. Niyə qaldıb deputata vura bilmirdi? Çünki əvvəldən yazılmış senari idi. Bu heç olmasın senari. Mən bir məsələni bilmək istəyirəm. Nəyə görə kim ixtiyar verib sizə ki, siz xalqı döyəsiniz? Döydürməyi ancaq mən bu şeydə görmüşəm. Bu siz rejimdə görmüşəm. Və bu rejim artıq apara bilmir. Ötən çıxma dediyim kimi rejim artıq təhvil verməlidir. Getməlidir. Nə qədər qan tökülməyibsə getməlidir. Mən bu hadisələrə baxanda bir məsələni xatırlayıram. Bilirsiniz, Deng Ziyem adında bir nəfər olmuşdu Saigonda. Prezident idi. Yəni Cənubi Vietnamda. Deng Ziyem deməli elə bir çox adil bir prezidentdir. Buna elə gəlirdi. Xalq narazılığını bildirəndə buyurdu ki, xalq nə istəyir axı? Mən çox adil bir prezidentəm. Nəyə görə narazılar? Və bu Deng Ziyemin də həyat yoldaşı Madam Niu bunun müşaviri idi. Həm həyat yoldaşı idi, həm də müşaviri idi. Ölkə kontroldan çıxmışdı. Saigon artıq kontroldan çıxmışdı. O zaman deməli Madam Niu göstəriş verir ki, polisə, əskərlərə, kimdən şübhələnirsinizsə, küçədə öldürməyə ixtiyarınız var. İcazəni mən sizə verim, öldürün. Gündə 2-3 adam ölürdü. 2-3 adam. Və nəticədə bir nəfər bunların, mən biləm, Buy Van Dyk dəqiq bilmirəm adında, mən çoxdan oxumuşam bu kitabı. O deyir ki, əgər nifrət eləyiriksə, nifrətimiz axıra qədər olmalıdır. Madam Niu görür ki, artıq vəziyyət çıxılmazdı, qaçır. Amma Deng Ziyemin qaça bilmir. Siz təsəvvür edin ki, artıq xalq ayağı duranda baxmırdılar, polis bunlara neyinir, nağarır, polislər cəmat yerdə polisin üstünə yeriyirdi. Polisləri artıq öldürürdülər, döyürdülər polisləri. O polislər ki, bunları vaxtından döyürdü. Mən heç kimə, heç nə xatırlatmıram, heç nə də mən xəbərdarlıq eləmirəm. Sadəcə olaraq mən bir məsələ demək istəyirəm. Bu kitabı tapın, oxuyun. Prezident və Deng Ziyemin. Mən bir dəfə demişdim sizə ki, Qulun Üsyanı kitabını tapın, oxuyun. Əhəmiyyət verən olmadı. Mən bəlkə tapıb oxudum, mən deyə bilmərəm. İndi bunu tapın, oxuyun. Burada görərsiniz ki, nə hadisələr baş verirdi. O polislər ki, qırırdılar öz xalqını. Sonra bu aman diləməli oldular. Yetər ki, bir polisi öldürsünlər, onun silahını götürsünlər, sonra bunu vursunlar digər polisləri. Və bu oldu. Və nəhayət Deng Ziyemini də qətlə yetirdilər və bununla da həmən bunların rejimi bitdi. Bilirsiniz, milləti döydürməzlər. Milləti o adam döydürür ki, bu millətdən deyildi. Çünki sonra məlum o Deng Ziyeminin anası Kitayank idi. Çin qızı idi. Onun yağızı gəlmirdi. Bir məsələ mən xatırladım sizə. Əgər vaxtınız varsa, baxın 20-atlar filminə. 20-atlar filmində senarist İsa Muğanlıdır. Vaxtdan İsa Hüseynov idi, indi İsa Muğanlıdır. Sonralar İsa Muğanlı. Rəhmətli çox gözəl yazısı, böyük yazısı idi, nəhəng yazısı idi. Çox geniş nəfəsi var idi. 20-atlar filmində mən 3 xalqı çox gözəl təsvir eləyir. Şamiyan gəlir həmən o filmdə. Uzun tur Azərbaycanlılara deyir ki, öldürün məni. Azərbaycanlılar deyir ki, biz bolşeviklərə güllə atmırıq. Bizim bolşeviklərlə heç bir ədavətimiz yoxdur. Bilirsiniz, bu fikir verin, bu bunu deyir. Bu Azərbaycanlı deyir bunu. Sonra uzun tutur erməniyə, onda siz məni öldürün. Erməni deyir ki, erməni erməniyə güllə atmaz. Fikir verdiniz, bu ikinci detal. Bu film çoxdan çəkilib. Üçüncü detal. Filmin sonuna yaxın. Gürcü gedir, həmən Caparidze. Bir nəfər gürcü yaxınlaşır, deyir ki, Genas Vali, sən gürcü, mən gürcü. Nə sözün varsa, mənə də nə çatdırma ailənizə. Bu deyir, inanmıram. Deyir, nəyə inanmırsan? İnanmıram, sən gürcüsən. Deyir, axı, nəyə görə? Ona görə ki, gürcü əcnəbilərin gün dəyməzini öpməz. Fikir verdiniz? Bu, üç cümli ilə bütün milləti, xalqı xarakterizə elədi.
İndi bəzən deyirlər ki, ziyalılarımız niyə çıxış eləmir? Niyə ziyalılardan, necə deyirlər, incit düşmüşsünüz? Siz, mən bir məsələnsə deyim ziyalılar barəsində. Bu olmuş əhvalatdır. Xahiş edirəm, bunu yaddan çıxartmayın. Almanya'nın böyük bəstəkarı Beethoven, bir də Almanya'nın böyük şairi, dramaturgu, gözəl, misilsiz şairi Höte. Bunlar bir-birlər haqqında eşitmişlər, amma tanış deyildilər. Bir-birlərin tanış olmaq istəyirdilər bir-birlərlə, tanış olmaq istəyirdilər. Bir şəhərdə yaşayırlar, amma tanış deyildilər. Nəhayət günlərin bir günü Beethovenlə Höte uzaqda, parkda gəzişərsən, uzaqdan bir-birlərini görürlər. Əlası bir-birlərinin üstünə girdilər, qucaqlayırlar bir-birlərini. Beethoven deyir ki, mən sən yanında heç niyəm. Mən sənin əsərlərindən ilhama gəlib yazıram bu sinfoniyaları. Höte deyir ki, mən sən yanında heç niyəm. Mən sənin sinfoniyaları qulaq asıram, dəhşətə gəlirəm ki, nə bu nəhəng adamsan. Bir-birlərini bir saat tərif yağdırırlar. Birdən deməli, özə gedirdi Beethovenə Höte, aralarında 20 yaş fərq var idi. Birdən deməli, Höte əlini çıxardır Beethovenin qolundan, qoluna girmişdi. Qaça-qaça gedir əks tərəfə. Oradan bir fatun ötürdü, kareta. Kareta gedirdi kral. Bu çatır fatunun qabağından, şiləpasını çıxardı, təzim edir buna. Kareta gedəndən sonra bu təzdən gəlir Beethovenin yanına, Beethoven bunun əlini çəkir. Deyir ki, mən bir saatdir bu başa, bunun başını göstərir, təzim edirəm. Bu baş ki, gedib adi bir başın qabağında təzim elədi. Mən səni tanımaq istəyirəm, naq səninlə tanış olduq. Mən səhərdən də sənin başına təzim edirəm ki, belə başdan yoxdur, sən nə gözəl şairsən, dramaturgsan, amma sən getdin bu başı gör, kimin qabağında əydin. İndi aradan çox illər ötüb, nə Beethoven var, nə Höte var, nə də həmin kral var, adı da bilinmir kim olub. Amma indi soruşanda Beethoven deyirlər, Beethoven nəhəng bəstəkar olub. Bəs Höte, Höte gözəl şair olub, amma yaltaq adam olub. Bunu Almanlar özəldə deyirlər. Biz tez-tez danışırıq iqtisadi inkişafımızdan. İqtisadi bir inkişaf eləyir, iqtisadiyyatımız belə. Bəlkə biraz yavaşlasınız. İqtisadiyyatımız inkişaf eləmir. Biz nə istehsal eləyirik? Haramız inkişaf eləyir? Əgər söhbət sizin cibinizdən gedirsə, bəli, sizin cibiniz inkişaf eləyir. Bizim cibimiz get-gedə arıqlayır. Bəli, sizin cibiniz inkişaf eləyir. Mən nə istehsal eləyirəm? Nədən danışırıq biz? Adi zubaçiska deyirlər, diş təmizləyən bu çöp. Onu da əgər mən xaricdən alıramsa, mən hansı inkişafdan danışıram? Mən haram inkişaf eləyir və nəyimi inkişaf eləyir? Mən bilə bilmirəm. Axı, bu qədər yalan danışmaq olmaz. Təsəvvür edin ki, millət işsizdir, acdır, heç nə almır, dolana bilmir, siz inkişaf eləyibiz. Ya siz başa düşmürsünüz bunu, ya başa düşmək istəmirsiniz siz. Bu həqiqətən faciədir, milli faciədir. Hərdən Belarusiya diktator deyirlər, Belarusiya müqayisə ilə bir dəfə də mən də demişdim ki, amma bilirsiniz, Belarusiyada işsiz adam yoxdur. Mən hər nə lazımdırsa ərzaq məhsullarını, çoxunu alırım Belarusiyadan. Yağ gəlir Belarusiyadan, necə deyirlər, süd məhsulları gəlir Belarusiyadan. Hər şey gəlir Belarusiyadan, Avropa qapıları gəlir Belarusiyadan. Hamısını Belarusiya istehsal eləyirsə, mən heç nə istehsal eləmirəm, hətta dərmanları belə Belarusiya istehsal eləyirsə, mən nə istehsal eləyirəm, mən hansı inkişafdan danışıram. Axı, nə yalan deyirsiniz, bir dənə şey göstərək ki, bunu da biz istehsal eləmişik. Mən, bizim haramız inkişaf eləyir. Bu qədər yalan danışmaq olmaz, millət inanmır sizə, baxın, başa düşün, gülürlər sizə. Siz deyirsiniz, biz inkişaf eləyirik, nəyə inkişaf eləyirik biz? Haramız inkişaf eləyir. Bilirsiniz, doğrudan mı siz görmürsünüz, millət sizi sevmir? Zorla oturmuşsun, dəyənək yüzünə oturmuşsun hakimiyyətdə. Həqiqətən millət sizi sevmir. Başa düşün. Bilirsiniz, mən bilmirəm necə getməlidir indiki hakimiyyət. Necə getməlidir indiki rejim. Amma gəldikləri kimdə getməlidirlər. Mən bir məsələni deyim sizə. Əgər sivil yolla deyirsinizsə, bu mümkün deyil. Mümkün deyil bu seçki. Qeyri-mümkündür. Bir məsələni deyim sizə, o yadınızda qalsın. Deməli, bir Tacikistanı, bir də Ermənistanı çıxmaq şərtindən. Azərbaycan səpələnir dünyanın hər yerinə. Təsəvvür, mən Belarusiyadan gəlmişəm. Belarusiyada azərbaycanlılar yaşayır. İki ailə də bu yaxında getməlidir Belarusiyaya, getmək istəyir. Moldovaya gedirlər, hər yana gedirlər. Deməli, orada həyat səviyyəsi, yaşayış səviyyəsi bizimkindən qat-qat artıqdır ki, orada gedirlər. Mən gedə bilmirəm. Millətdə əzm də var, birlik də var. Sadəcə olaraq o dövrlə müqayisə elədim mən. O dövrdə döyülmürdü millət. Bu devirdə döyürlər. Heç nəyə baxmırlar. Deyirsiniz ki, məsələn,
polisi icazə verirlər ki, cəmaatı döysün. Polisə döyməyin də üsulları var. Bir var yüngür vurmaq, bir var gücündən vurmaq. Milləti döyürlər. Kim çıxıb narazını bildirsə, milləti döyürlər. Və millətin də o qədər yaltaqları var ki, hətta onlar təbliğ eləyə bilmirlər artıq. Millətdə əzm də var, güc də var. Sadəcə olaraq millət artıq döyülməkdən bezib. Amma bu belə olmayacaq. Yadınıza qalsın. Siz Belarusla özü müqayisə edirsiniz. Belarusla. Belarusda işsiz adam yoxdur. Belarusda hər şey var. Orada işsiz adam yoxdur. Hamı işləyir. Hamı evinə bir parça çörək aparır. Amma siz millətə diz çökdürmüsünüz. Öz elə bilirsiniz ki, ədalətlə idarə edirsiniz. Yox. 28 ildə mən ədalət görməmişəm. Yalandan başqa bir şey eşitməmişəm. Nə qədər yalan olarmış. Nə pensiya vermirsiniz, nə uşaq pulu vermirsiniz, nə digər şey vermirsiniz. Mən özümü tutmuram nəzərdə. Millət yazıqdır, həqiqətən. Məhv ola bilər. Bu dünya çox millətlər gəlib gedib. Yadınızda qalsın. Latınlar, Karfagenlər, Frakiya, Finikiya. Gəliblər gedib tarixin ələyindən keçə bilməyiblər. Məhv olub gediblər. Və bəlkə də biz o məhvdən gözləyir. Mən yekunu bitirmək istəyirdim Cavidin bir şeiri ilə. Deyir ki, idraki pozuq başçıların qəfləti ancaq etmiş edəcək millət həf əldə oyuncaq. Gecəniz xeyirə qalsın deyəcəklərim bu qədər.